Salam əleykum. Deməli Masazırda ikinci Araz marketin yanında belə bir dənə həyət evimiz satışdadır. Onu deyim ki, kupçalıdır. Evdə hal-hazırda təmir işləri gedir. Bu divarın tarsovkası qalır. İndi ağ şubalar işləyirlər. Belə geniş şəkildə göstərim. Masazırda ikinci Araz marketin yanında bax belə bir dənə sot yarım içində həyət evidir. Hal-hazırda bax təmir işləri gedir. Hardasa 70% işlər görülüb də. İçərini göstərirəm sizə. 3 otaqlı, 120 kvadratlıq mənzildir. Bu koridor hissəsidir. Deyim ki, bura bax istipoldur. Burada ayaq yolusudur, sanuzelidir. Deməli, 2 dənə yataq otağıdır, bir dənə böyük zaldır. Bu da studiya, kuxnadır, studiya zaldır. Baxın, görürsünüz kuxnası buradadır. Təmir olunub da, baxın. Baxın, bir dənə belə yataq otağı. Burada da bir dənə yataq otağı təmirlidir. Sənəddəki kupçat 120 kvadratdır. Belə 3 otaqlı, yerdən 5 daş kürsülüdür. Qiymətləri 97 mindir. Burada da gördüyünüz kimi podvalı var, belə qəşəng, balaca. Yəni belə həyət evimiz satışdadır. Masazırda ikinci Araz marketin yanındadır. Yola da 60-70 metr avtobus yoluna məsafəsi var. Tarsovkası da vurulacaq. Demək olar ki, tamamlanır təmir işləri. İstəyən olsa əlaqə saxlasın, gətirək göstərək. Qiyməti 97 mindir.